Çıxmır, ev yiyəsi deyəsən arada bir gəlib sənə əlləyir. Ev yiyəsi qalıb quraqda bu deyir. Sənə nə olub? Bu ev qəşəyində ama ruzusuz evdir. Heç ruzusu yoxdur. Evə elə bir qohumlar zatlar nə satıblar paxıllıqca. Mənim hissiyatım məni heç vaxt alatmır. Nə diagnoz qoymuşam hamısı çıxıb. Ev o deyil. Bura pulla gələn quruyub çıxar. Allaha and olsun. Zarafat eləmirəm. Evdə nəsə var. Mənli bir şey deyil, özlərinə nəsə eləyiblər, mənə yox. Evə nəsə eləyiblər, evin ruhusu yoxdur, həqiqi yoxdur. Bura məndən sonra kim gəlib qalsa da eyni şeylər olacaq. Ruhusu, bərəkət hamısı çəkiləcək. Orası ağır da ola bilər. Yox, nəsə var evdə. Qohumlar ya öz, bilmirəm, paxıl adamlar. Bilmirəm, gözləri götürməyənlər. Ola bilər, ha. Yaxşı düşür, yaxşı olsun, yox. Fakt elədir də. Elə şeylər edirlər, bəli. Paxıllıqca. Lübəy qohumda, hamıda var da. Get bir dənə... Cındır evdən çıx, belə pis çıxmazdır. Bir dənə qəşən ev qur özvə. Paxıllıqca gəlib, ev gör deyə gəlib hər şey eləyərlər. Allah and olsun, gözləri götürmək qədər insanlar var ki. Bu evdə də o var. İşi köçürəm, köçürəm deyə alana kimi belə olacaq. Kiraya qalmaq asan deyil ki. Hər cür adam var. Ruzunu verən Allahdır. Nə olsun ruzunu verən Allahdır. O qədər cadı eləyib kimisə yolların bağlayanlar var ki, ruzunu Allah verə bilər. Amma fakt pisliklər də var, bunu unutmayaq. Allah Quranda da buyurub ki, cadı var. Ruzunun ona nə dəxli var? Gic-gic danışır. Ruhsunu veren Allah. Biz bilmirik. Öyle bir konuşu verir. Ayağım bətdi. Gül başı o. Ben market sattım. Mən gəldim al ver öldü.